Ukrayna-Azərbaycan əlaqələrində çox ciddi irəliləyiş var. Bizim aramızda yüksək səviyyəli siyasi diyaloq aparılır. Bu fikirləri Ukraynada işgüzar səfərdə olan Prezident İlham Əliyev mətbuata bəyanatında söyləyib. Bildirməliyəm ki, müstəqillik dövründə Ukrayna və Azərbaycan hər zaman bir-birini dəstəkləmişlər. Hər zaman bir-birinin müstəqilliyini, ərazi bütövlüyünü, suverenliyini dəstəkləmişlər. Və bu dəstək bugün birgə imzaladığımız birgə bəyanamədə də öz əksini tapır. Prezident Azərbaycan və Ukrayna arasında ticarət dövriyyəsinin yaxın gələcəkdə 1 milyard dollara çatacağını deyib. Şadam ki, ticarət dövriyyəmiz pandemiyə baxmayaraq keçən il 20%-dən çox artıb və mən də ümid edirəm ki, yaxın gələcəkdə 1 milyard səviyyəsinə çatacaq. Bəlkə də ondan çox, çünki bizim bax, bugün imzaladığımız sənədlərin və digər müzakirə olunan məsələlərin həyatda öz əksini tapması əlbəttə ki, iki ölkə arasındakı ticarət dövriyyəsinin artırılmasına da mütləq xidmət edəcəkdir. Azərbaycanla Ukrayna arasında güclü strateji tərəfdaşlığın qurulduğunu deyən Prezident Zelenski, iki ölkə arasında ticarət dövriyyəsinin daha da böyüməsi, qarşılıqlı investisiyaların artırılması və irimiqyaslı layihələrin həyata keçirilməsinin əsas hədəf olduğunu bildirib. Ukrayna Prezidenti həmçinin ölkələr arasında transit potensialının, o cümlədən avtomobil və dəmir yolu daşımalarının artırılmasının mümkünlüyünü qeyd edib. Energetika sahəsində də yeni planların olduğunu deyən Prezident İlham Əliyev bu planların tezliklə reallaşacağına əminlik ifadə edib. Azərbaycan dövlət neft şirkəti SOKAR Ukraynada öz fəaliyyətini genişləndirmək əzmindədir və şadam ki, Ukrayna tərəfi də bunu dəstəkləyir və hal-hazırda SOKAR-ın Ukraynada geniş yanacaq doldurma stansiyalardan ibarət şəbəkəsi var və əlbəttə ki, neft və neft məhsullarının ixracı ilə bağlı və emalı ilə bağlı yeni addımların atılması bizim əməkdaşlığımızı daha da dərinləşdirəcək. Enerjinin digər növləri ilə bağlı, əməkdaşlıqla bağlı fikir ayrılığı yoxdur. Görüşdə eyni zamanda birgə müəssisələrin yaradılması, kənd təsərrüfatı məhsullarının emalı və ixracı ilə bağlı birgə fəaliyyət üçün zəmin yaradıldığını deyən dövlət başçısı, bu istiqamətdə görüləcək işlərin Azərbaycanın ərzaq təhlükəsizliyinin təmin edilməsində mühüm əhəmiyyət kəsb etdiyini deyib. Ərzaq təhlükəsizliyi ilə bağlı bugün əldə edilmiş razılaşmalar həm Azərbaycana imkan verəcək ki, öz ərzaq təhlükəsizliyini daha geniş həcmdə təmin etsin. Eyni zamanda birgə müəssisələrin yaradılması, kənd təsərrüfatı məhsullarının emalı və ixracı ilə bağlı birgə fəaliyyət üçün bugün zəmin yaradılmışdır. Volodymyr Zelenski Ukraynanın həmçinin bir sıra birgə geniş miqyaslı layihələr əsasında sərmayələrin qoyulması, Azərbaycanda bərpa işlərinin aparılmasında iştirak etmək fikrində olduğunu bildirib. Dəvətə, qonaqpərvərliyə görə təşəkkürünü bildirən dövlət başçısı Prezident Zelenskini Bakıya səfərə dəvət edib.